Hər vaxtınız xeyir. Dəstək olduqda hər bir problemin öhdəsindən asanlıqla gəlmək mümkündür. O dəstəyi sizə biz təklif edirik. Yetər ki, probleminiz haqqında məlumatı yazılı şəkildə Nərimanov rayonu, Əhməd Rəcəbli küçəsi 2/21 ünvanına göndərin. Məktubda adınız, soyadınız və əlaqə telefonunuzu göstərməyi unutmayın. Hələlik isə əməkdaşlarımızın hazırladığı reportajların qısa anonslarına nəzər salaq. Qobustanda baş verən dəhşətli qətlin təfərrüatı. Ramana sakinlərinin problemə üst tutma səbəbi nədir? 4 ildir gözü yolda qalan Ağdam sakininin arzusu. Onlar bir-birlərini dəlicəsinə sevirdilər. Bu sevginin nəticəsi olaraq Elnur və Billurənin 3 övladları dünyaya gəlir. Yaxınları əmin idi ki, bu sevginin sonu yoxdur. Amma heç ağıllarına gətirməzdilər ki, bu ailənin sonu belə olacaq. Martın 28-ci saat 18 radələrində Qobustan rayon ərazisində baş verən dəhşətli qətil hadisəsindən danışacağıq. Əməkdaşımız ailənin qohumları ilə görüşüb. Heç bir münaqişə, heç bir söz-söhbət bizim ailədə olmayıb. 30 ildən çoxdur mən bu ailəyə gəlinəyəm. Həmişə gülər üzünə şad deyib, bir sürfiyə əl uzatmışıq, can deyib can eşitmişik. Həyat yoldaşının başını kəsti, daha sonra isə qol və qarın nahiyəsinə xəsarətlər yetirərək özünü ağır yaraladı. Cinayət hadisəsi martın 28-ci Qobustan rayonu ərazisində saat 18 radələrində baş verib. Qonşuların sözlərinə görə Elnur Rəsulov özünə qəsd etmək üçün yaşadıqları evin yaxınlığındakı tövləyə daxil olub. Bunu görən həyat yoldaşı Billurə Rəsulova dərhal müdaxilə edib. Qarşısına almaq istəsə də əri tərəfindən boğazından aldığı bir neçə bıçaq zərbəsi nəticəsində hadisə yerində vəfat edib. Bax, o hadisə bax orada olub. O toyuq ilində. Həmin o toyuq ilində girərək? Hə də orada girərək, özün əvvəl qəsd edib, gəlin də ona köməyə gedəndə şeytanı gücdə olub gəlinə də xəsarət yeridir. Daha sonra özünə ağır xəsarətlər yetirən Elnur Rəsulov təcili tibbi yardım stansiyasının avtomobili ilə Şamaxı rayon mərkəzi xəstəxanasına aparılıb. Belə ürəyiniz istəyən kimi, ürəyimiz istəyən kimi ağıllı, kamallı, nəsildə kökdə varsa, yoxsa bir dənə elə oğlumuz idi. Belə hər ailə canlı, qohum canlı, hamını hörmətini saxlayan, hamı başını and içirdi. Hadisə də belə də heç nə, heç bir ailə münaqişəsi zadı olmayıb, can deyib can eşidiblər. Heç nə, toyuq ilinə gedib toyuğa yem verməyə, özünə qəsd eləmək istəyib, gəlin də arxasınca gedəndə hadisə orada baş verir. Yəni səbəb nə olub özünə qəsd eləməyə? Vallahi onu bilmirik. Heç bir, özü iş adamıdır, işinə gedirdi, gəlirdi hər dəfə. Yaxşı. Yəni, bu hadisə baş verməmişdən əvvəl onun, belə deyək, şübhələndiyiniz bir məqam var olub? Yox, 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 heç bir, heç bir yerdə şübhələnməmişik ondan, heç vaxt. Heç bir hərəkətdə demirəm, hamımıza can deyib can eşidirdi. Elə bir uşaq idi. Ümumilikdə bu ailənin düşmənçiliyi olduğu bir şəxslər var idi mi? Yəni, yox, valla. Ədavəti olduğu şəxslər. Yox, valla. Heç kəsdən nə şübhələnmirik, nə də elə bir adam olmuyub. Qeyd edək ki, hadisə baş verən ünvan Rəsulovlar ailəsinin daimi yaşadığı ev olub. Ailənin yaxın qohumu qismində çıxış edənlər bildirdilər ki, onların sevgisi dillərdə dastan olub. Qonşular hələ də gördüklərinə inana bilmirlər. Onlar həmçinin əlavə etdilər ki, Elnur Rəsulovun psixoloji problemləri var idi və hadisə baş verməmişdən bir gün öncə o mütəxəssisə müraciət etmişdi. Həm qohumam, həm burada bir qonşuyam. Buna qədər biz Elnurdan bir dənə pis xasiyyət görməmişik, həmişə qonşuluqda, qohumluqda mehriban olub. Elimizin elə bir toyumuzun ton şənliklərində, bugünləri bir hüzur işimizdə həmişə öndə gedənlərdən biri olub. Bu, heç ona yaraşan hərəkət deyildi. İndi Allahın qəziyyəsidir, olub, nətər deyim, özünə eləyib, balaların yetim qoydu. Yoldaşı da bir tərbiyəli qadın idi. Bütün kənd tanıyır ki, bu ailə mehriban ailə olublar, səmimi olublar, bir-birlərini çox istəyiblər. Hadisə nətər olub, olub da Allahdan olub, qəzbi hardan olubsa olub axır. Üç uşaq anası Billurə Rəsulovanın hansı səbəbdən qətlə yetirildiyi rəsmi olaraq hələlik məlum deyil. Baş verən cinayət hadisəsi ilə bağlı mərhumun yaxınlarının yaşadığı ünvana yollansaq da ailə üzvləri bu barədə danışmaq istəmədilər. Hazırda rayonun hüquq mühafizə orqanlarının əməkdaşları hadisə yerindədir. Faktla bağlı Qobustan rayon prokurorluğunda cinayət məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi açılıb. Hazırda cinayət işi üzrə zəruri istintaq tədbirləri davam etdirilir.
Son illər ərzində Azərbaycanda zorakılıqla bağlı açıqlanan statistik rəqəmlər demək olar ki, sarsıdıcıdır. Mütəxəssislər əmindir, məişət zorakılığının artması o deməkdir ki, ölkədə psixi problemləri olan insanların da sayı ciddi sürətdə artıb və təəssüf ki, məişət zorakılığı zəminində baş verən cinayət hadisələrdə insanı bu barədə ciddi düşündürməyə vadar edir. Kriminal xəbərlər xüsusilə də insan ölümü ilə nəticələnən cinayətlərdən bəhs edən materiallar təbii olaraq cəmiyyətdə rezonansa səbəb olur. Son dövrlər qadınların qətli, intiharı ilə bağlı belə hallar daha çox diqqət cəlb edir. Səbəb isə yəqin ki, bu halların silsilə xarakter daşımasıdır. Bu məsələdə hətta medianı günahlandırıb xəbər yayımını təbliğat kimi qiymətləndirənlər də olur. Mütəxəssislər hesab edir ki, son dövrlərdə ailə daxili zorakılıq hallarının artmasının səbəblərindən biri də psixoloji durumun dəyişməsidir. Buna əsas səbəb kimi pandemiya və onun yaratdığı depresiv əhval-ruhiyyə göstərilir. Amma əlbəttə ki, hər qətil intihar hadisəsini dünyanı bürüyən qlobal problemlərlə əlaqələndirmək də doğru olmaz. Hər bir ailəyə fərdi münasibət olmalı, onlardan risk qrupuna daxil olanları vaxtında müəyyənləşdirilməlidir. Ölkə üzrə məişət cinayətlərinin qarşısının alınması üçün müxtəlif işlər görülür. Onlardan biri də icra hakimiyyəti səviyyəsində monitoring qruplarının yaradılmasıdır. Həmin qrupların əsas məqsədi ərazi üzrə problemli ailələrdə qabaqlayıcı tədbirlər görüb məişət zorakılığının baş verməsinin qarşısını almaqdır. Bunu Ailə, Qadın, Uşaq Problemləri Komitəsinin sədr müavini Sədaqət Qəhrəmanova deyir. Monitoring qrupları təkcə faktla yox, onlar təhlillər aparmalıdırlar və hər bir ərazidə belə zəif ailələr, hansı ki risk qrupunda olan ailələr müəyyənləşməlidir və onlarla önləyici tədbirlər həyata keçirilməlidir ki, bu istiqamətdə də həm bu Twinning layihəsi çərçivəsində ona görə də monitoring qruplarının səlahiyyətləri, onların hüquq və vəzifələri müəyyənləşməlidir. Onlar yaranıblar, amma hüquq və vəzifələri, onlar nə iş görməlidirlər, nə etməlidirlər istiqamətində tədbirlər təbii ki, güclənməlidir. Bu qəbildən olan problemlərlə məşğul olan daha bir qurum isə yerli özünü idarə etmə orqanları, bələdiyyələrdir. Yeni yaradılmış komissiyalar hələlik 30 bələdiyyədə fəaliyyət göstərir. Bu komissiyalar yaranıb layihə çərçivəsində. Amma layihə çərçivəsi öz yerindədir. Biz artıq bütün qurumlarla əlaqə saxlayaraq, yerli icra hakimiyyətlərinə əlaqə saxlayaraq, yəni yerli icra hakimiyyətlərinin özlərinin marağında olsun ki, bu komissiyaları yaratsınlar və fəaliyyəti gücləndirsinlər. Bilirsiniz, yəni heç kim gözləmə mövqeyində olmamalıdır. Hər ərazidə yerli deməli qurumlar, yerli icra hakimiyyətləri, yerli bələdiyyələr, yerli özünü idarə etmə yəni qurumları öz əhaliləri ilə maraqlanmalıdırlar. Onların belə bələdiyyələri götürək, onlara səs verən o ailələr, o insanlar, onların problemləri nədən ibarətdir, onlara hansı dəstək vermək lazımdır, hansı ideoloji tədbirlər həyata keçirilməlidir. Yəni, heç kim gözləmədən yerli qurumlar bu işlə məşğul olmalıdır. Ailə, Qadın, Uşaq Problemləri Komitəsi qadınların iqtisadi güclənməsi üçün də müxtəlif işlər görür. Onlardan biri də qadın resurs mərkəzlərinin yaradılmasıdır. Boşanmış qadınlardır, ailəsində problem olan qadınlardır, hüquqları pozulmuş qadınlardır, məişət zorakılığına məruz qalmış qadınlardır. Bunlarla müvafiq seminarlar, treninglər həyata keçirilir, onlara müəyyən bacarıqlar öyrənilir və onlara dəstək verilir ki, onlar öz kiçik bizneslərini açsınlar və iqtisadi güclü olsunlar. Çünki iqtisadi güclü olan qadının heç vaxt düşünürəm ki, hüquqları pozula bilməz və bu istiqamətdə artıq 9 rayonda qadın resurs mərkəzləri fəaliyyət göstərir. Biz bu layihəni BMT-nin inkişaf proqramı çərçivəsində həyata keçirdirik və Almaniya Əməkdaşlıq Təşkilatının deməli maliyyə dəstəyi ilə həyata keçirdirik. Və bu illəri 7 rayonda da əlavə nəzərdə tutmuşuq ki, əsas deməli müharibə bölgəsi olan rayonlardır bu. Tərtərdir, Ağdamdır, Füzulidir, Ağcabədidir. Bu rayonlarda yeni resurs mərkəzlərinin yaranması layihəsinə start verilmişdir və biz bu yaxında o regionlarda olacağıq. Göyçay rayonunda biz bu yaxınlarda ilə bayram qabağı yeni bir resurs mərkəzinin açılışını təqdim etdik. Əlbəttə, mediada belə hallarda məsuliyyətini dərk etməlidir. Gündəmi zəbt edən kriminal xəbərlərlə yanaşı, belə xəbərlərin olmaması üçün qadınların maariflənməsi, hüquqlarını bilməsi istiqamətli materiallar da hazırlanmalıdır.
Ramana qəsəbəsinin sakinleri verilişimizə şikayet məktubu ilə müraciət ediblər. Sakinlərin problemini əməkdaşımız bölüşüb. Gördüyünüz bu küçənin problemlərini sadalamaqla bitməz. Burada yaşayan sakinlərin dərdi bir deyil, iki deyil. Onlar həm yol, həm kanalizasiya, həm də antisanitariya problemlərindən şikayətçidirlər. Söhbət baxımsızlıqdan bu vəziyyətə düşən Suraxan rayonu Ramana qəsəbəsi şəhid Samir Əliyevin adını daşıyan küçədən gedir. Yağış yağanda vəziyyətin daha da acınacaqlı olduğundan giləylənən sakinlər əmindir ki, bu hal şəhidin xatirəsi üçün də xoş deyil. Şəhid adını daşıyan küçədir. Artıq dərəcədə xahiş edirəm. Bu şəhid adına hörmət edilənsin. Bizi nəzərə alsınlar. Bizim ən çətin vəziyyətimiz, bax, bu məhlədir, küçəmizdir. Işıq pulu, qaz pulu, su pulu, bütün kommunal xidmətimizi ödəyirik. Ancaq çox pis vəziyyətdəyik. Bura Ramana sakinlərinin gündəlik istifadə etdiyi yoldur. Nə qədər acınacaqlı görünsə də, bu artıq onların yaşam tərzinə çevrilib. İnsanlar hər gün çətinliklə palçıqlı və dağınıq yollardan keçməli olurlar. Maşınlar isə dağılmış yolda hərəkət etməkdə əməlli çətinlik çəkirlər. 92-ci ildən burada bu küçədə yaşayırıq. Bu küçə demək olar ki, biz burada yaşayan vaxtdan. Bu küçənin elə günü, bax, belə də olubdur. Qəsəbənin bu küçəsi bir növ zibil poligonunu da xatırladır. Sakinlər deyir ki, antisanitar şərait və üfunət qoxusundan həmin ərazidə yaşamaq əzabdır. Sahibsiz itlərin və digər heyvanların məskəninə çevrilən zibilliklər vəziyyəti daha da acınacaqlı edir. Burada bir şərait yoxdur, yaşaya bilmirik biz burada. Kanalizasiyamız yox, zibil, hər yer zibildir. Taksi çağırıq, taksi gəlmir. Uşaqlarımız məktəbə gedə bilmir. Evladlarını məktəbə yollamaqda da çətinlik çəkdiklərini deyən sakinlər aidiyyəti qurumların biganəliyindən narazıdır. Burada yaşayıram. İki uşağımı mən məktəbə apara bilmirəm. O günləri apardım, hara qədər keçdik palçığa biz. Bu fələdiyə hara baxır? Bax, neçə dəfələrinə şikayət eləmişik, neçə dəfələrinə çağırmışıq da baxan yoxdur. Elə bu deyə sabıncı baxır, sabıncı deyə Suraxanı baxır. Mən üç uşağımı burada məktəbə apara bilmirəm, gidə bilmirəm. Hara baxır, gəlsin, baxsın, buradan uşaq keçər, keçməz. Uşaq heç getmir buradan məktəbə. Məsələ ilə bağlı Suraxanı rayonu icra həkimiyyəti ilə əlaqə saxladıq. İcra həkimiyyəti başçısı aparatının İctimai Siyasi və Humanitar Məsələlər Şöbəsinin müdiri Fikrət Məmmədov qeyd etdi ki, Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə müraciətləri əsasında Ramana qəsəbəsinin təmirsiz küçələrinin, o cümlədən Samir Əliyev küçəsinin təmirsiz hissəsinin növbəti mərhələdə tam təmiri planlaşdırılır. 2019-2023-cü illər üçün nəzərdə tutulan dövlət proqramına əsasən isə Ramana qəsəbəsinin asfaltlanmayan bütün küçələri və məhəllə daxili yolların asfaltlanması nəzərdə tutulub. Demək ki, Samir Əliyev küçəsinin problemlərinin hamısı yolun təmirsiz olmağından qaynaqlanır. Odur ki, sözü gedən küçənin dəyərli sakinləri. Ümid edək ki, şikayətləriniz tezliklə razılıq hisslərinizlə əvəzlənəcək. Ümid edək ki, verilən bütün vədlər icra edilərək öz təsdiqini tapacaq. Birinci Qarabağ müharibəsinin iştirakçısı Ağdam rayonu 3 oğlan kənd sakini Adil Əsədov isə Ağdam rayon məşğulluq idarəsindən şikayətçidir. Müharibə veteranıyam, xəstəyəm, indi hal-hazırda dərman qəbul edirəm. 4 ildir Ağdam məşğulluğuna müraciət edirəm. Kima heyvan verin, vermirlər. Baxışda keçirilir ki, sağa heyvan veriləcəyin. Xahiş edirəm, o da heyvan verilsin, biz də balamızı saxlayaq. Adil Əsədov heyvanları saxlamaq üçün tövlə də tikib. Şikayətçinin sözlərinə görə Ağdam Məşğulluq İdarəsindən tövləyə baxış keçirilib və razılıq da verilib. Amma o yenə də məşğulluğa cəlb olunmayıb. Adil Əsədovun şikayəti ilə bağlı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində yaradılan Dövlət Məşğulluq Agentliyi ilə əlaqə saxladıq. Agentliyin mətbuat katibi Əsmər Nəcmətin qızı bildirdi ki, vətəndaşın müraciəti araşdırılıb və onun həqiqətən xırda boynuzlu heyvandarlıq sahəsi üzrə özünə məşğulluq proqramı üçün qeydiyyatı var. Adil Əsədov yaxın zamanda aktivlərlə təmin olunacaq. Verilişimizi xoş bir xəbərlə bitirmək istərdik. Azərqaz İstehsalat Birliyi həmişə olduğu kimi şəhid və qazi ailələrinin müraciətlərinə həssaslıqla yanaşır. 2020-ci ilin sonu və 2021-ci ilin əvvəlindən etibarən bugünədək şəhid ailələri, 1-ci Qarabağ və Vətən Müharibəsi qaziləri tərəfindən birliyə çox sayda müraciət daxil olub. Müraciətlər sırasında həm qaz çəkilişi, həm də qaz xətlərinin yerinin dəyişdirilməsi kimi məsələlər öz əksini tapıb və gələcəkdə də tapacaq.
Azərqaz İstehsalat Birliği şəhid və qazi ailələrinin müraciətləri əsasında işlər görməyə davam edir. Belə ki, 2021-ci ilin 3 ayı ərzində 67 fərdi yaşayış evi qazlaşdırılıb, 44 fərdi yaşayış evinin qarşısından keçən qaz xəttinin yeri isə müraciət edən şəxsin istəyinə uyğun olaraq dəyişdirilib. Azərqaza daxil olan belə müraciətlərdən biri də Gəncə şəhərində Vətən müharibəsinin qazisi Hüseyn İsmailzadə tərəfindən ünvanlanıb. Hüseyn müharibəyə könüllü olaraq qatılıb, oktyabrın 2-sində isə Ağdərə uğrunda gedən döyüşlərdə yaralanıb. Hərbi hospitallarda müalicə almışam və oradan qayıdandan sonra evimdə qaz xətti olmasına bağlı Azərqazın rəhbərliyinə müraciət eləmişəm. Sağ olsunlar, yaxın bir müddətdə evimə qaz xətti çəkildi. Qazinin evin mövcud daşıyıcı qaz xəttindən uzaq məsafədə yerləşməsinə baxmayaraq, dərhal mal-material tədarük edilməklə qazlaşma reallaşdırılıb. Mənzilə baxış keçirdik. Qaz təhsilatı mənbəyindən 300 metr məsafədə mənzilin aralı olmasına baxmayaraq, mənzilin yaxınlığına qaz xətti çəkildi və mənzil qazla təmin olundu. Azərqazın rəhbərliyi daim bu kateqoriyadan olan insanların diqqət mərkəzində saxlanılmasını tapşırılmışdı və bizə tapşırıqa uyğun olaraq şəhid ailələri, Qarabağ döyüşçüləri, döyüşlərdə yaralanmış insanların bizə olan müraciətlərini hər zaman diqqətdə saxlayırıq və onlara daim bizi qayğı göstəririk. Quba rayonunun Əlibayqışlaq kənd sakini Yafət Əhmədovun oğlu Rəvan Əhmədov vətən müharibəsində qəhrəmancasına döyüşərək şəhid olub. Şəhid atasının müraciəti əsasında fərdi yaşayış evi qazlaşdırılıb. Azərqaza müraciət elədim. Sağ olsunlar, bir qısa müddətdə onlar qazla məni təmin elədilər. Əhmədov Yafət şəhid ailəsi olduğunu biz Azərqaz İstihsalat Birliyinin baş direktoru cənab Ruslan müəllimə bildirdik və Ruslan müəllim həmin işin dərhal tez bir vaxtda icra olunması ilə bağlı bizə göstəriş verdi. Və biz də bütün Qubarayın kollektivi ilə birlikdə həmin işi tez bir zamanda həll etdik, vətəndaşı təbii qazla təmin etdik. Şəhid və qazi ailələrinin yaşadığı və təbii qazdan istifadə etməyən yeni yaşayış massivlərində daxili imkanlar hesabına küçə qaz xətlərinin çəkilməsi işləri də aparılır. Nəticədə həmin ərazidə yaşayan digər sakinlər də təbii qazdan istifadə etmək imkanı əldə ediblər. Problem verilişi bugünlük işini yekunlaşdırır. Sizinlə sabahə dək sağollaşırıq, siz isə Real TV-ni izləməkdə davam edin. Yeni həftənizin uğurlu və problemsiz olması arzusu ilə sağ olun, salamat qalın.